Bakı Mühendislik Üniversitesi ve Abşeron Rayon İcra Hakimiyyətinin birgə təşkilatçılığı ilə 31 mart Azərbaycanlılarının soyqırım gününün 105-ci il dövümünə həsr olunmuş anım tədbiri keçirilib. Şəhid ailələri, müharibə qazilərinin iştirak etdiyi tədbirdə əvvəlcə Üniversitesi foyesində təşkil olunan sərgiyə baxış keçirilib. Sərgidə Abşeron rayonunda fəaliyyət göstərən orta təhsil müəssisələrinin şagirdlərinin soyqırımla bağlı əl işləri nümayiş olunub. Dövlət himninin səsləndirilməsiylə başlayan tədbirdə faciə qurbanları, torpaqlarımızın azadlığı uğrunda candan keçmiş şəhidlərimizin aziz xatirəsi bir dəqiqəlik sükutla yad olunub. Ardınca mart qırğınlarına həsr olunmuş sənədli film nümayiş etdirilib. Tədbirdə çıxış edən universitetin rektoru professor Havar Məmmədov, erməni millətçilərinin mifik böyük Ermənistan ideyasını gerçəkləşdirmək məqsədilə xalqımıza qarşı tarix boyu məqsədə yönlü, düşünülmüş və planlı şəkildə həyata keçirdiyi soyqırımı, etnik təmizləmə və deportasiya siyasətinə diqqət çəkib. Xalqımızın qan yaddaşında 200 il ərzində dəhşətli iz bıraxan böyük faciələrdən birinin 31 mart tarixli olduğunu önə çəkən rektor qeyd edib ki, 1918-ci ilin 30 mart və 3 aprel tarixləri arasında Bolşevik erməni silahlı dəstələr tərəfindən Azərbaycan torpaqlarında kütləvi qırğınlar gerçəkləşdirilib. Ermənilərin xalqımıza qarşı soyqırımlarının ölkə hüdudlarından kənarda tanıdılmasında Ulandar Heydar Əliyevin misilsiz xidmətlərini vurğulayan rektor qeyd edib ki, ümumilli lideri 1998-ci il martın 26-sında Azərbaycanlıların soyqırımı haqqında imzaladığı fərmanla faciəyə adekvat siyasi qiymət verilib. Ermənilərin törətdikləri genosid aktlarının beynəlxalq ictimaiyyətə tanıdılması istiqamətində dövlətimiz tərəfindən davam etdirilən fəaliyyətə, Prezident Cənab İlham Əliyevin qətiyyətli mövqeyinə diqqət çəkən rektor əlavə edib ki, erməni vəhşiliklərini dünyaya çatdırmaq, eləcə də soyqırım qurbanlarının xatirəsini əbədiləşdirmək məqsədilə dövlət başçımızın 30 dekabr 2009-cu il tarixli sərəncamı ilə Quba şəhərində soyqırımı memorial kompleksi yaradılıb. Ermənilərin tarix boyu xalqımıza qarşı törətdikləri bütün cinayətlərin cavabının 2020-ci il sentyabrında başlayıb və Müzəffər Ali Başkomandan İlham Əliyevin rəhbərliyi ilə 44 gün davam edən vətən müharibəsində verildiyini vurğulayan Havar Məmmədov gənclərə tarixin bütün məqamlarını, xalqımızın keçmişdə hansı fəlakətlərlə üz-üzə qaldığını dərindən öyrənmələrini tövsiyə edib. Abşeron rayon icra hakimiyyətinin başçısının müavini Gülnar Rəhimova Azərbaycanlılara qarşı törədilən soyqırım aktlarını diqqətə çatdıraraq tarixi yaddaşımızda yer alan qanlı səhifələrin məhz erməni vandallar tərəfindən aparılan işğalçı siyasətin tərkib hissəsi olduğunu nəzərə çatdırıb. 31 mart soyqırımı zamanı 10 minlərlə dinc Azərbaycanlının yalnız milli mənsubiyyətinə görə amansızcasına qətlə yetirildiyini bildirən Gülnar Rəhimova həmin dövrdə Bakıda, Şamaxıda, Qubada, Qarabağda, Zəngəzurda, Naxçıvanda, Lənkəranda, Gəncədə və digər bölgələrdə Azərbaycanlı əhaliyə qarşı törədilən ağla sığılmaz vəhşiliklərdən günahsız insanların xüsusi qəddarlıqla qətlə yetirilməsindən ətraflı danışıb. Tarixi zəfərlə başa çatan vətən müharibəsində xalqımıza qarşı törədilən bütün cinayətlərə layiqli cavab verildiyini deyən icra başçısının müavini, bizə şanlı qələbəni bəxş edən şəhidlərə, qazilərə, ölkə prezidentinin rəhbərliyi ilə göstərilən diqqət və qayğını xüsusilə vurğulayıb. Ermənilərin davamlı genosid və işğalçılıq siyasətindən bəhs edən Yeni Azərbaycan Partiyası Abşeron rayon təşkilatının sədri Abbas Əliyev, Prezident Ali Başkomandan İlham Əliyevin rəhbərliyi altında rəşadətli Azərbaycan ordusunun Ermənistanın ardıcıl təxribatlarının və yeni işğal planlarının qarşısının alınması istiqamətində konkret addımlar atdığını və şanlı zəfərlə buna son qoyulduğunu bildirib. Təşkilat sədri bu tarixi qalibiyyətin qazanılmasında borclu olduğumuz şəhidlərin əziz xatirəsinin heç zaman unudulmayacağını deyib. Şəhid anaları, müəllimələr, Elçin Həsənin anası Xatirə İsmailova və Şamil Nəcəfovun anası Gülşən Qazaxanova da ermənilərin əsrlər boyu xalqımıza qarşı ardıcıl şəkildə yürütdüyü terror, kütləvi qırğın, deportasiya və etnik təmizləmə siyasətini faktlarla qeyd ediblər. Vətən müharibəsi ilə bu faciə qurbanlarının qisasının alındığını deyən şəhid valideynləri tələbələrə tövsiyələrini veriblər. Onların vətənə bağlı, bilikli, vətənpərvər gənc nəsil kimi formalaşması üçün üzərlərinə düşən vəzifələri vurğulayıblar. Bu tələbə həmkarlar İttifaqı Komitəsinin sədri Ləman Şərifova da çıxış edərək Azərbaycanlıların soyqırım günü ilə bağlı gənclər adına fikirlərini çatdırıb. 31 mart